Narkotik vasitə və psixotrop maddələrin dövriyyəsi, kultivasiyası, sosial şəbəkələrdə onlayn satışı ilə məşğul olan şəxslərin aşkarlanaraq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyatlar davam edir. Bölgələrdə və paytaxtın bir neçə rayonunda keçirilən əməliyyatlar zamanı ümumilikdə 32 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə dövriyyədən çıxarılıb. Astarada keçirilən əməliyyat zamanı narkotik vasitələrin ölkə ərazisinə gətirilməsini təmin etməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Xəlif Fətullayev saxlanılıb. Onun rayon ərazisində dağlıq və meşəli sahədə gizlətdiyi 5 kilogram 385 qram heroin aşkar edilib. Yevlax rayonunda keçirilən əməliyyat zamanı isə narkotik vasitələrin kultivasiyası ilə məşğul olan Səbuhi Məmmədov saxlanılıb. Onun aşağı Qarxun kəndindəki evinin həyətinə baxış zamanı 9 kilogram 450 qram qurutulmuş marixuana və 7 kilogram 800 qram yaş halda çətənək yolu aşkarlanıb. Səbuhi Məmmədov çətənək yollarını satmaq məqsədi ilə xüsusi qulluq edərək yetişdirdiyini bildirib. Gəncədə qanunsuz narkotik satmaqda və saxlamaqda şübhəli bilinən əvvəllər məhkum olmuş şəhər sakini Anar Məmmədov saxlanılıb. Onun üzərindən və yaşadığı fərdi yaşayış evindən külli miqdarda narkotik vasitə olan heroin aşkar edilib. Növbəti əməliyyatlardan saxlanılan İlham Hümbətov və Eşkin Əliyevdən də külli miqdarda heroin müsadirə olunub. Şəhərə getmişdim iş axtarmaq məqsədi ilə. Əvvəllə istifadə etdiyim üçün tanıyıram da bunu. Həm də fikrimdən belə anladım ki, bizim fikrimlərdən belə deyil. Götürdüm, baxdım, sizi gördüm ki, onu götürdüm. Bir dəfə orada istifadə etmişdim. Gəldim də bir dəfə istifadə etmişdim. Götürmüşdüm ki, istifadə eləmək üçün də bir dəfə. 4-4 yerə bölmüşüm deyə. Biləsuvar rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində 11 kilogramdan artıq müxtəlif növ narkotik vasitə və patı şüşə kimi tanınan psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Bakı şəhər sakinləri Fatimə Babayeva, Nicat Tağıyev və Alim Mirzəyev VAZ-2106 markalı avtomobillə Biləsuvar rayonu ərazisində saxlanılıb. Keçirilən baxış zamanı Fatimə Babayevanın əlindəki idman çantasından ayrı-ayrı plastik qablarda 8 kilogramdan artıq heroin, 2 kilogram 70 gram tiryək, 1 kilogram 100 gram patı, şüşə kimi tanınan psixotrop maddə, 270 gram qurudulmuş marixuana, bir ədəd bıçağa bənzər kəsici alət aşkarlanaraq götürülüb. Araşdırma zamanı məlum olub ki, həmin şəxslər narkotikləri sosial şəbəkə vasitəsilə xarici ölkələrdən birinin vətəndaşı vasitəsilə əldə edib. Mənə təklif edib, Rəsulara gəlib, buradan küllü miqdarda narkotik vasitə götürüb Bakı şəhərinə aparıb, orada yəni yer verilməklə, satışı ilə, belə bir şeylə danışıb gəlmişəm. Orada heroin və patı olacağını mənə deyib, mən razılaşıb maşını tutub gəlmişəm. Mən, Alim və bir də Fatimə adlı bir qız xanım tanışımla gəldik Biləsuvar rayonuna. Bizə patı adlı narkotik vasitə verəcəklər. Çatdıq deyilən yerə. Düşdük Fatimə ilə maşından, mala götürdük, gedəndə polis məkdaşlar tutduq. Daha bir əməliyyat paytaxtın Binəqədi rayonunda keçirilib. Paytaxt sakinləri Vüqar Hüseynov və Kamil Rəşidovdan ümumilikdə 9 kilogram heroin və 1 kilogram 50 gram patı, şüşə kimi tanınan psixotrop maddə metamfetamin müsadirə olunub. İlkin dindirmə zamanı Vüqar Hüseynov narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşının Binəqədi rayonu ərazisində əvvəlcədən yerləşdirdiyi ünvandan satmaq məqsədi ilə əldə etdiyini bildirib. Vüqar Hüseynov həmyerlisi Kamil Rəşidovla birlikdə narkotik vasitələri Bakıda müxtəlif ünvanlarda qoymaq ayrı-ayrı şəxslərə çatdırılmasını və satışını təşkil edib. Rayon ərazisində patı adlanan psixotrop maddə olan metamfetamin satmaqda şübhəli bilinən Ramin Rəcəbov, Pünhan Bayramlı və Kənan Yariyev də saxlanılıb. Bu şəxslərdən satış məqsədi ilə əldə etdikləri külli miqdarda metamfetamin aşkar edilib. Yasamal və Xətai rayonlarında keçirilən əməliyyat zamanı narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan Vüsal İbrahimov və Babək Ağayev saxlanılıb. Onlardan 21 və 165 qram metamfetamin, eləcə də heroin götürülüb. Nizami rayonunda isə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllərdən məhkum olunmuş Elşən Eyyubov və Samir Əliquliyev saxlanılıb. Onlardan ümumilikdə 7 qrama yaxın narkotik vasitə və psixotrop maddə olan metamfetamin müsadirə edilib. Daha bir əməliyyat Nərimanov rayonunda keçirilib. Narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan Azər Fətullayev saxlanılıb. Onun üzərinə baxış zamanı ümumilikdə 725 qram heroin və patı, şüşə adlanan psixotrop maddə metamfetamin aşkarlanıb. Xəzər rayonunda keçirilən əməliyyat zamanı narkotik maddə
maddələrin satışı ilə məşğul olan binə sakini Cavid Cəfərov və buzona sakini Şahrıza Məlikov saxlanılıb. Onlardan müvafiq olaraq 150 və 67 qram heroin və metamfetamin götürülüb. Abşeron və Səbail rayonlarında da narkotiklərə qarşı əməliyyatlar keçirilib. Saray qəsəbə sakini Fərid Vəliyevin həyətinə baxış zamanı kultivasiya etdiyi ümumi çəkisi 2 kilogram 260 qram olan 19 ədəd çətənək yolu aşkarlanıb. Mart ayında çətənə çoğundan tumanı tapdım, yetişdirdik və onlara qulluq edirdik. Səbail rayonunda Nəriman Ağayevdən heroin, 1 kibrit qutusu qurudulmuş marixuana və 7 ədəd psixotrop həb müsaidrə olunub. Onun narkotik vasitələri internet üzərindən onlayn qaydada əldə etdiyi şəxs də müəyyən edilib. Əvvəllər narkotik vasitələrin dövriyyəsinə görə dəfələrlə məhkum olunmuş Azər Həsənovdan heroin götürülüb. Yaşadığı mənzilə baxış zamanı isə əlavə olaraq 2 kilogram 300 qram heroin müsaidrə olunub. Araşdırmalar və istintak tədbirləri davam etdirilir. Şəlalə Ağaşirinova, ATV Xəbər.